vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi, sosial şəbəkələrdə təmassız, yəni onlayn yolla satışı ilə məşğul olan şəxslərin aşkar edilərək məsuliyyətə cəlb edilmələri istiqamətində növbəti geniş miqyaslı əməliyyatlar həyata keçirdi. Belə ki, baş idarənin əməkdaşlarının Suraxanı rayonunda həyata keçirdikləri əməliyyat zamanı paytaxt sakini əvvəllər məhkum olunmuş Abdul Çopurov saxlanılıb. Onun üzərindən və yaşadığı evdən 12 kilogramdan artıq heroin, 4 kilogram 70 gram narkotik vasitə istifadəçiləri arasında patı, şüşə kimi adlanan psixotrop maddə, metamfetamin və narkotik vasitələrin satışı zamanı istifadə etdiyi elektron tərəzi aşkar edilib. Saxlanılan şəxs narkotik vasitə və psixotrop maddələri satmaq məqsədi ilə sosial şəbəkələrdə tanış olduğu xarici ölkələrdən birinin vətəndaşından əldə etdiyini bildirib. Baş idarənin əməkdaşlarının Yasamal rayonunda həyata keçirdikləri daha bir əməliyyat zamanı psixotrop tərkibli, satışı qadağan olunan həblərin satışı ilə məşğul olan paytaxt sakini Anar Məmmədov saxlanılıb. Onun üzərindən 10 ədəd tramadol, 10 ədəd pregabalin, 9 ədəd metadon həbləri aşkar olunub. Əməliyyat tədbirlərinin davamı olaraq Anar Məmmədovun Yasamal rayonunda yerləşən mənzilindən əlavə 680 ədəd metadon, 20 ədəd pregabalin, 80 ədəd tramadol, 40 ədəd əsasən gənclər arasında satılması nəzərdə tutulan ekstazi həbləri, 200 qrama yaxın olduqca təhlükəli psixotrop maddə hesab edilən mifedron və 1 ədəd elektron tərəzi aşkar edilib. Qeyd edək ki, Anar Məmmədov ifadəsində əsasən sosial şəbəkələrdə narkotik vasitələrin satışını həyata keçirdiyini və satdığı psixotrop tərkibli həblərin pulunu onlayn yolla qəbul etdiyini bildirib. Baş idarə əməkdaşlarının Yasamal rayonunda həyata keçirdikləri digər bir əməliyyat zamanı isə narkotik vasitələrin satışında şübhəli bilinən daha iki nəfər, paytaxt sakinləri Aleksandr Nagorno və Sərxan Daşdəmirli saxlanılıblar. Bu şəxslərin üzərlərindən və yaşadıqları evlərdən ümumilikdə 42 qrama yaxın metamfetamin, kimyəvi tərkibli narkotik vasitə olan banzay, həmçinin 1295 ədəd satışı qadağan olunan pregabalin və ekstazi həbi, 1 ədəd elektron tərəzi və narkotik vasitələrin sosial şəbəkələrdə satışı zamanı nağdsız pul köçürmələrində istifadə etdiyi plastik kart aşkar edilib. Narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı baş idarənin əməkdaşlarını Nəsimi rayonunda həyata keçirdikləri daha bir əməliyyat zamanı əvvəllər dəfələrlə məhkum olunmuş Vadim Şəfiyev və Mərahim Şahbazov saxlanılıblar. Bu şəxslərdən ümumilikdə 12 kilogramdan artıq, o cümlədən 8 kilogram 90 gram heroin, 2 kilogram 725 gram tiryək, 1 kilogram 375 gram marihuana və 2 ədəd elektron tərəzi aşkar edilib. Baş narkotiklərlə mübarizə idarəsinin əməkdaşlarının onlayn yolla narkotik vasitələrin satışını həyata keçirən şəxslərlə mübarizə istiqamətində həyata keçirdiyi daha bir əməliyyat zamanı əvvəlcə vətəndaş İlqar Bayramov saxlanılıb. Onun üzərindən və yaşadığı ünvandan 7 qrama yaxın çox təhlükəli narkotik vasitələr qrupuna aid kokain, 117 qram banzay, 60 qram metamfetamin, 1124 ədəd narkotik tərkibli həblər və 1 ədəd elektron tərəzi aşkar edilib. Əməliyyat tədbirlərinin davamı olaraq İlqar Bayramova onlayn yolla narkotik vasitələri satan paytaxt sakini Samir Ağayev də saxlanılıb. Onun üzərindən və Nizami rayonunda yaşadığı evdən 632 ədəd ekstazi həbi, 48 qram kokain və 1 ədəd elektron tərəzi aşkar edilib. Araşdırma zamanı bu şəxslərin sosial şəbəkələrdə müxtəlif profillər açaraq əsasən gənclər arasında narkotik vasitələrin və psixotrop tərkibli həblərin onlayn yolla satışını təşkil etdikləri məlum olub. Baş idarə əməkdaşlarının onlayn yolla narkotik vasitələr satan şəxslərə qarşı paytaxtın Sabunçu rayonunda həyata keçirdikləri sonuncu əməliyyat zamanı isə vətəndaş Raib Hüseynov saxlanılıb. Onun üzərindən və yaşadığı evdən 400 qrama yaxın kokain, metamfetamin, banzay, marihuana, eləcə də ümumilikdə 878 ədəd ekstazi, pregabalin, metadon həbləri və 1 ədəd elektron tərəzi aşkar edilib. Sonuncu əməliyyatlar zamanı baş idarənin əməkdaşları tərəfindən ümumilikdə 30 kilogramdan artıq narkotik maddə, o cümlədən 4778 ədəd psixotrop tərkibli ekstazi, pregabalin, metadon və tramadol həbi aşkar olunaraq qanunsuz dövriyyədən çıxarılıb.
Faktlarla bağlı Cinayet Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb və adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunublar. Cinayət işləri üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Qeyd edək ki, sosial şəbəkələr vasitəsilə ölkə ərazisində narkotik vasitələrin satışını təşkil edən və xaricdən idarə olunan səhifələrə qarşı Daxili İşlər Nazirliyinin mütəxəssisləri tərəfindən daim xüsusi texniki vasitələrdən istifadə edilməklə əməliyyat tədbirləri həyata keçirilir. Sosial şəbəkələrdə xaricdəki narkotacirlərin təkliflərinə ölkə ərazisində razılıq verən şəxslər bilsinlər ki, onlara qarşı sərt mübarizə tədbirləri bundan sonra da davam etdiriləcək və onlar polis əməkdaşları tərəfindən ifşa ediləcəklər.